5 ayda hayata itirdim seni. Qəlbimdə bəsləyib bitirdim seni. Gündüzlər xəyallar quraraq hər gün. Gecələr yuxuma gətirdim seni. Solubdur həyatım, mənası yoxdur. Yenə də qəlbimin sevdası çoxdur. Sənsizlik qəlbimə sancılan oxdur. Sənli günlərimi gəzirəm ata. Tək sənə güvəndim, sənə sığındım. Sən idin haq yerim, sən idin andım. Gedişinlə yaman alışdım, yandım. İnan ki, həyatdan bezirəm ata. Nə qədər qalsa da səndən xatirə, İnanmıram səni geri gətirə. Ay ata, sən söylə, var mı bir çarə? Aradan həsrəti silib götürə. Aradan həsrəti silib götürə.